Gürcüstanın Qardabani rayonunda yaşayan azərbaycanlılar mərhum deputat Qənirə Paşayevanın xatirəsini anıblar. Günün Səsi İnfonun xəbərinə görə rayon ziyalılarının təşəbbüsü ilə keçmiş deputat Qənirə Paşayevanın adına ehsan təşkil edilib. Ehsan zamanı onun xatirəsi anılıb, ruhuna dualar oxunub. Həmin görüntüləri sizə təqdim edirik. Əvvəlcə hər bir insanları salamlayıram, bizi izləyən insanları. Bu Qardaban rayonunun cəmaatı Qənirə Paşayevanın rəhmətə getdiyini eşidib, bilib, sadəcə olaraq yığılmaqda məqsəd odur ki, onun ailə üzvlərinə baş sağlığı vermək və onlara çatdırmaq ki, o itki nəinki Azərbaycanda yaşayan azərbaycanlılar üçün yox, başqa dövlətdə yaşayan azərbaycanlılar üçün də böyük itkidir. O kadın Gürcüstan azərbaycanlılar için dəfələrlə çalışırdı, çox işler görsün ki, günü güzəranı yaxşı olsun və Azərbaycan-Gürcüstan dostluğunun qrupunun rəhbəri idi. O dostluqda da fəal iştirak edirdi, o da bizim için çox xoş idi. Allah ona rəhmət eləsin. Hamı üçün böyük etkidir, bütün Türk dünyası üçün böyük etkidir. Qərrə Paşayev və Allah rəhmət eləsin. Dəfələrlə Elbrus qardaş deyən kimi bizim rayonumuzda da olub, kəndlərdə də olub. Görüş keçirib, bizim dərdimizə, sərimizə kömək durub, dayaq durub. Heyf, biz Allah'ın işinə qarışa bilmirik. Böyük itkidir, böyük itkidir. Allah rəhmət eləsin. Yaxınlarına bizim rayonumuzun, Qardaban rayonunun bütün müsəlmanların adından yaxınların hamısı da baş sağlayır. Allah rəhmət eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad allahu samad. Ləm yəlid və ləm yulad. وَلَمْ يَكُلْ لَهُ كُفُوًا اَحَادٍ Aziz ve hürmetli kardeşler, ben sizin her birinizde minnettarımı bildiriyorum. Geldiğinize göre. Elbette bilirim ki, her biriniz ürəkdən gəlibsiniz. Özü de burada bütün demək olar ki, bizim Qardaban rayonunun vilayətlərinin aksaqqalları, nümayəndələri var. Hamıya məlum olan kimi, yana həm qeyrətçi insan idi, həm də dostluq qrupunun rəhbəri idi. Fəal da iştirak edirdi. Ona görə də bizə dostluq qrupu yadırdı.